Getir şəhəri, uşaq incəsənət məktəbinin müəllimi Bayramova Müsahələnin 5-ci sinif şagirdi Verdiyevə Nurlana. Salam. Bugünkü onlayn dərsimiz səninlə keçəcək etüd üzərində. Bəli. Etüdümüz, kızım, Ləpunov, dəstəkarı Ləpunovdur. İndi, əsərimizə baxa, etüdümüza. Kızım, yani biz keçən dərslərdən biraz bunu keçmişdim, analiz etmişdim. Demək olar bunu çalmamışıq. Amma bugün tam ətrafı sənə başa salacağım. Orada sən mənə denə görün neçə işarəlidir? İki işarəmiz var. Fa diyez və do diyez işarələri. Ölçüsü nədir? S ölçüsü. S ölçüsüdür, yəni 4 və ya sayılır. Sayılacağım. Biraz olan albarəsində danış, hansı tanalıqdadır? Si major tanalığındadır. Si minor tanalığındadır. Əsərin başlanğıcında başlayan nota baxıb və bitən notuna baxaraq orada tapa bilərik. Hansı notlardan başlayır orada bizdə? Si notu ilə başlayır. Si notu ilə başladığı üçün və bitdiyi üçün bizdə burada deməli minordur. Nurlana, indi kızım diqqətlə qulaq as. Yadındadır keçən dərs mən sənə başa salmışdım ki, burada bizdə bu etüdümüz əslində sol ələ aiddir. Sol əl üçündür bu etüdümüz. Sol ələ diqqət yetirmək lazımdır və biraz bərkdən götürmək lazımdır ki, səslənsin ki, həqiqətən bu sol əldir. Yəni, hiss olunsun. Akordumuz da bərkdən vurulmalıdır. Üç səsin üçü də birlikdə götürülməlidir. Sol əlini silsə, qızım, orada nədə triolardır, düzdür? Bəli. Ha, o triolar bir zəh şəklində götürmək lazımdır, kərək formasında. Bir,
düşdün, orada bir qədər güclədə diqqət yetir. Başa düşdün qızım? Bəli. Bu belə. Ağrı qədər sol əlbə ayrı çal, sonra sağ əlbədə ayrı çal, akordları örgət əzbərlə, sonra birləşdir. Başa düşdün? Bəli. Pauzalara da diqqət yetir. Oldu qızım? Bəli. Növbəti dərsimizə yerə keçəcəyik. Bəli. Oldu qızım. Ha, oldu. Bir sağ ol. Sağ ol, Mənə. Sağ ol.